qanunla deputatların bizneslə məşğul olmasının qadağan edilməsinə baxmayaraq, hələ də bəzi iş fəaliyyətlərini, bəziləri iş fəaliyyətlərini davam etdirirlər. Əslində, bəziləri deməyək. Demək olar ki, bizneslə məşğul olan biznesmenlər deputat olublar. Deputatlar bizneslə fəaliyyət, biznes fəaliyyətlə məşğul olmurlar. Biz bunu həmişə səhv salırıq. Elə bilirik, deputatlar biznes fəaliyyətlə məşğul olur. Tam tərsi, biznesmenlər deputatçılıqla məşğul olurlar. Deputatçılıqla, ha? Deputatçılıqla, mən bunu deyim ki, altını dizərək. Biznesmenlər deputatçılıqla məşğul olurlar. Deputatlar biznesinə məşğul olmurlar. Bunu hər kəs bilsin. Hətta onların bir qismi ölkədə qurduqları biznes imperiyasını xaricdə də genişləndirməklə məşğuldurlar. Zaten bunlar parlamentə gəlməmişdən qabaq dediyim kimi böyük biznes sahibləri idilər. Korrupsiya yolu ilə, rüşvət yolu ilə, bilmirəm, hansısa banditlik, qulduruq yolu ilə özlərinə sərvət toplayırdılar və topladıqları sərvətin nəticəsində gətirib müəyyən adamlara pul ödəyirdilər, onun qarşılığında da deputatlığı alırdılar. Pulla. Əksi təqdirdə o adamlara bəzən görsən heç tayfasında da səs vermirlər, hörmət eləmirlər. Amma o adamlar gəlib bu günlərim Azərbaycan parlamentində oturub 40 min adamı təmsil edirlər, böyük bir rayonu təmsil edirlər. Yeni gündəmin araşdırmasına görə bu deputatlardan biri də Anar Məmmədovdur. 96 sayılı Göranboy Naftalan Seçki Dairəsi üzrə Azərbaycan Milli Məclisinin deputatı Anar Məmmədov parlamentdə təmsil olunması müəmmalar doğurur. Əvvəla ölkənin ictimai siyasi həyatında heç bir rola malik olmayan Məmmədovun qanunverici hakimiyyətin üzvü olması əsaslı şübhələrə gətirib çıxardır. İlk öncə şübhələr ondan ibarətdir ki, ixtisasca nəqliyyatçı olan deputat niyə Milli Məclisi seçib? O maraqlıdır. Normalda o adiyyatı üzrə vəzifələrə də yerlənə bilərdi. İkinci məmmalı məqam ondan ibarətdir ki, Anar Məmmədov deputat olmamışdan əvvəl seçildiyi dairənin seçiciləri ilə bağlı heç bir ictimai fəaliyyəti olmayıbdır. Çünki Anar Məmmədovun sosial şəbəkə hesablarında fəaliyyəti, ictimai əhəmiyyət kəsb edən paylaşımları məhz deputatlıq mandatı əldə etdikdən sonra olubdur. Azərbaycan Respublikasının sabiq nəqliyyat naziri, ölkənin ən varlı adamlarından biri Ziya Məmmədovun biznes otağı kimi tanınan Anar Məmmədov adlı müxtəlif cinayətlərdə hallanan kriminal Anar Məmmədov adı müxtəlif cinayətlərdə hallanan kriminal Aliqax Qulam Əşbarovun küləkəni olduğu üzə çıxıb. Bu barədə Axaraz bir müddət əvvəl məlumat yayıb. Deməli, adı müxtəlif cinayətlərdə hallanan kriminal Aliqax Qulam Ələkbərovun kürəkəni Anar Məmmədov, sən demə, Ziya Məmmədovun əli ilə parlamentə seçilirdi. Xatırlayırsınız, bir müddət öncə parlamentlə bağlı belə bir hətta summalarda, videolarda paylaşılırdı ki, deputatlıq 1 milyondur. Ver parayı, bul karayı. Ver parayı, çal düdüyü. Yəni, kimin 1 milyonu varsa, rahat şəkildə Azərbaycan parlamentində təmsil olunmaq imkanı var. Burada heç bir problem yoxdur. Təbii ki, bir də həm də bu hökumətin bir prinsipi var. Bu prinsip nədən ibarətdir, dostlar? Qarantiya prinsipi. Qarantör olmasa, istəyirsən 100 milyonlarla pulun olsun, sənə heç kəs otağa qoymaz. Zaten 100 milyon pul olan, 1 milyondan yuxarı pul olan adamlar hamısı, banklarda pul olan adamlar hamısı dövlətin nəzarətindədir. Həmin pulu bankdan çıxardarsansa, yəni 1 milyon manatı bankdan çıxardarsansa, sənə qarantör durmasa, bunu da mən bu studiyadan məsuliyyətimlə deyirəm, qarantör durmasan, sənə heç bir bank o pulu verməz. Bu da ən məqamlardan biridir, vacib məqamlardan biridir. Mütləq qarantiyan olmalı sənin, qarantörün olmalıdır. Arxanda gedib banka deməlidir ki, narahat olma bu adamın arxasında mən varam, yəni heç bir problem yaratmayacaqdır. Eləcə də dövlətin müvafiq qurumları dediyimiz qurumlara. Qeyd edək ki, Anar Məmmədov 1984-cü ildə Bakı şəhərində anadan olub. Orta təhsili haqqında məlumatları qeyri-məyyən olan Məmmədovun Azərbaycan Texniki Universitetinin Nəqliyyat Fakültəsində ali təhsil aldığı məyyən olunub. Ziya Məmmədovun Nəqliyyat Naziri olduğu illərdə, yəni 2006-2009-cu illərdə Bakı şəhər Nəqliyyat Departamentində bölmə rəisi işləyib. (Gülüyor)
Anar Məmmədovun qaynatası Qulam Ələkbərov hamının bəlkə də az çox eşitdiyi AG İnşaat Servis MMC-nin sahibidir. Bu MMC-nin adı mənzil qalmaqallarına görə dəfələrlə mətbuatda çəkilib. Vaxtı ilə paytaxtın Gənclik metro stansiyasının yaxınlığında Milyonçular məhəlləsi deyilən ərazidə ev tikintisi ilə məşğul olub. Onun Ziya Məmmədovla tanışlığı da elə buradan başlayıb. Qulam Ələkbərov nazirin Teymur Əliyev küçəsindəki villasının inşasını həyata keçirib. Daha sonra ex-nazir tikinti biznesinin idarəçiliyini Qulam Ələkbərova verib və bunun da onlar arasında dostluq əlaqələri güclənibdir. Ziya Məmmədovun, düz deyim, Teymur Əliyevdə bir villası var. Ağ belə binadır, adam baxanda dəhşətə gəlir. Dəyəri bəlkə bilmir, 50 milyondur, 60 milyondur, 100 milyondur. Dəyər, elə bir dəyəri bir binası var. Çox sağ olsun, büyük mühafizə orqanları Ziya müəllimin xətrinə dəymir və ondan heç vaxtda soruşmurlar ki, qardaş, sən bu villanı nəyin hesabına tikibsən, kimin hesabına tikibsən, dədəndən miras mı qalmış sənə, qızıl yatağı mı aşkarlamışdı səhətinizdən, yoxsa babalarından küplərlə ləl cəvarət qalmışdı. Bunu ondan soruşan yoxdur. Bəlkə də elə qalıbdır. Ziya Məmmədov deyər ki, bu mənim babamdan qalandı. Hamıca çəkilər oturar yerində, ağzı göçəklər danışmaz. Bakı Quba yoxdur. Bakı Quba yoxdur. Vay, vay, vay. Eyni zamanda Qulam Əşbərovun bir neçə icra hakimiyyəti başçıları ilə dostluq münasibətlərində olması barədə də yerli mediada məlumatlara rast gəlmək olur. Həmin icra başlarından biri də yaxınlarda yüksək məbləğdə pul mənimsəyən və məhz bu səbəbdən vəzifəsindən azad edilən, həbs edilən Axtafa rayon icra hakimiyyətinin başçısı Nizaməddin Quliyevdir. Qeyd edək ki, bu barədə də saytlar yazmışdı. Gənc deputat Anar Məmmədovun Ukrayna Respublikasında geniş biznes şəbəkəsi olduğu da üzə çıxıb. Bir müddət əvvəl jurnalist Cavanşir Həsənli bu barədə məlumat yaymışdı. Onun sözlərinə görə deputat qaynatası Qulam Ələkbərovla astığı şərikli biznes tikinti sektorunda da fəaliyyət göstərir. Ukraynanın Dnepr şəhərində, deməli şəhərin mərkəzində Şmitit küçəsi 15-də Bakı adında möhtəşəm görünüşlü bina tikilib. Yaşayış kompleksi 21 mərtəbədən 301 mənzildən ibarətdir. Kompleksin tikintisi KASLDD tərəfindən həyata keçirilib. LTD Azərbaycan, Ukrayna, Türkiyə, Gürcüstan və Monakoda inşaat sektorunun fəaliyyətini göstərir. Ukraynanın şirkət və müəssisələrinin vahid reyestri xidmətinin məlumatına görə şirkətin nizamnama kapitalının 30%-i məhz Milli Məclisin gənc deputatlarının olan Məmmədov Anar İlyas oğluna məxsusdur. 2005-ci ildə qeydiyyatdan keçmiş şirkətdə Anar Məmmədovun benefisiar olaraq yatırım payı 6 milyon qrivindir. Qalan 70% deputatın qaynatası Qulam Əşbərovun yaxın adamına məxsusdur. Ukraynada Anar Məmmədovun ailə üzvlərinin adına daha bir neçə şirkət də fəaliyyət göstərir. Jurnalist Səbu Abbasov deputat Anar Məmmədov haqqında bir müddət əvvəl maraqlı bir paylaşım etmişdi. Yazmışdı, bu deputatı yəqin ki tanıyırsınız. 96 saylı Goranboy Naftalan Seçki İdarəsindən 2020-ci ildə seçilib. Necə seçilib? Onu Goranboylar, Naftalanlar çox gözəl bilirlər. Sözüm o deyil. Parlamentin P-sindən xəbəri olmayan bu şəxs sürətlə tikinti maqnatına çevrilməkdədir və bunları dövlət büdcəsinə qənim kəsilməklə edir. Adamın şəxsən rəhbərlik etdiyi Amazon şirkəti Qarabağdakı tenderlərdə özünü soxuşdura bilib. Ayrı-ayrı şəxslərin texnikalarını işlədib dövlətdən pulunu alır. Sonra texnika sahiblərinə 40 salxaq texnikaları təxir verir, qara qəpik vermir. Çox yaxın insandan kran sifariş verib, rəsmi müqavilə bağlanılıb, aylıq icarə müəyyən edilib. 4 ay sonra kranı gətirib, tullayıblar həyətlərinə, özünə də bir qəpik pul verməyiblər. Anar Məmmədov özü də qaynatası Qulam kişi ilə Amazon şirkətinin ofisində oturur. Bu özbaşınalıqlar birbaşa yaptakı islahatları puç edir. Yeni kadrlara olan inamı sıfıra yendirir. Ən əsası, Ali Baş Komandanın xalq arasında nüfuzunu xərcləyir. Həm də Qarabağ adı ilə. Bu Qarabağ məsələsi çox ciddi bir məsələdir, dostlar. Qarabağa yatırılan pulların mən təxmin eləyərəm ki, 40%-ə yaxını yeyilir. Yəni, tutalım ki,
bəzi faktları sizin diqqətinizə mən çatdıra bilərəm. Zaten bu faktları deyirik, amma hüquq mühafizə orqanları ölçü götürmür ki, tutalım yol çəkilir, yolun doldurulması ilə, trambovkalanması ilə bağlı doldurulmalıdır o çökək, qazılma, çökək doldurulmalıdır, orada trambovka olmalıdır, sonra üstünə nə bilim, başqa-başqa şeylər geçsin. Həmin doldurulmanı deməli nə edirlər? Yaxın ətrafdan maşınları doldurub gətirib həmin yolu doldururlar. Amma maşınlar aformut olunur, güya bu maşınlar təxminən 300-500 kilometr kənardan həmin materialı gətirirlər. Yəni maşının birinin qiyməti tutam ki 50 manata başa gəlirsə, maşının birinin qiyməti 500 manata qeydiyyata salınır və 10 dəfə artığına yazılan o pul sonradan mənimsənilərə ortadan çıxarılır. Ona görə də Qarabağa iş adamı adı altında Zaporojye ilə gedənlərin hamısı fəhlə qarşı Porsche ilə qayıdırlar. Necə ki, burada Koroğlu metrosu stansiyasının yanında tikilən o işi kompleksinə eləyirdilər. Gələn fəhlələrin hamısı Porsche sürürdü. Elə burada Porsche zavodudur bura. Elə də Qarabağdan gələnlərin bu dəqiqə hamısı böyük əksəriyyəti Land Cruiser, Porsche, Nissan, nə bilim, nə, bahalı bahalı, hamısının altında 160, 200, 250 minli maşınlar. Əslində bu da onu açıq demək şeydir ki, qardaş, Qarabağa ayrılan pulların böyük bir hissəsi möhtəkillər tərəfindən silinərək yeyilir və dövlətin müvafiq qurumları da ona göz yumur. Və hər kəs də Qarabağda iş ala bilməz. Və bu cür Anar Məmmədoğlu kimi deputatlar özlərinə şirkət yaradılar, həmin şirkətlər vasitəsilə, müəyyən adamların vasitəsilə Qarabağda o tender elan eləyənlərin tenderini gedirlər müxtəlif yollarla, hamı bilir bunu, udur və sonradan nə indi orada varlanma ilə məşğul olur. Qarabağın tikintisi ilə yox, varlanma ilə. Əslində bu adamlar Qarabağa pul yatırtmalıdırlar. Çünki dövlətin hesabına qazanıblar bu milyonlarla vəsaiti. Deputat olana qədər ki, bu biznes şəbəkəsi qurub, bu nəyin hesabına qurub, kimin hesabına qurub? Bu adamlara dəymək olmaz ki, onlar öz şəxsi təşəbbüsləri ilə biznes şəbəkəsi qurublar zaman-zaman və gəliblə, məsələn, bir müddətdən sonra böyük bir şəbəkəyə sahib olublar. Amma Azərbaycanda belə adamlar çox nadir hallardadır. Yerdə qalanlar hamısı dövlətin, xalqın pulunu mənimsəyərək varlanıblar. Yəni, bu fərq bundadır. Əl qərəz, məsələ məhkəmədədir. Anar Məmmədov qanunsuz fəaliyyəti, mülkləri, avtomobilləri eyni zamanda qeyd etdiyim özbaşınalığın məhkəmə müstəvisinə daşınması, məhkəmə prosesi bir sözlə geniş yazı gəlir, deyə jurnalist qeyd edib. Haqqında müxtəlif vaxtlarda yerli mediada yayılan məlumatlara Azərbaycan Respublikası Milli Məclisinin deputatı Anar Məmmədov bir neçə ay əvvəl bunları cəfəngiyyət adlandırmışdır və məlumatların səhv olduğunu qeyd etmişdir. Yeni gündəm saati olaraq Milli Məclisinin deputatı Anar Məmmədov yaxınlarda yuxarıda faktlarla sadalan fəaliyyəti ilə bağlı açıqlamaları da bundan sonra dərc edəcəyik, deyə bildirirlər. İndi dostlar, deməli bir məsələmiz qalır, onu mən verilişdən sonra oxuyacağım. Bu başlıqda qoyduğumuz məsələ ilə bağlı çox ciddi bir məsələdir bu məsələ.